ası və parostur. Yəni süm kəriməsi. biz kitaplara göre 40 demeliyse, artık 30, 30 yaşında astepeniya 17 yaşında osteopeniya, yəni sümüyün zəifləməsi, yumşalması diaqnozu ilə xəstə gəlir. Reumatoloq deyir ki, bu əlamətlər dolayı yolla osteoporoz xəstəliyinə işarədir. Bu insanların 25 yaşında olan ölçüsünə nisbətən boyunun 3 sm və daha artıq dərəcədə qısalması, belin biraz bükülməsi, qamətin pozulması, sümüllərdə və omurda sütunda olan ağrılar, dişlərin tökülməsi və s. də daxil edilir. Qeyd edək ki, dünyada yaşlı insanların əlilliyinin və ölümünün əsas səbəblərindən biri osteoporoz hesab olunur. Əgər qız sondan sonra insan hər bir insan osteoporoza qarşı profilaktik tədbiri görməzsə 50 50-55 yaşda da əzələ boşalması, əzələ salanması, atrofiyası onun üstünə gələrsə artıq bizdə sümük bu vəziyyətə düşür. Belə bir sümük göründüyü kimi bu sümükdən daha çox sinmə qabiliyyətinə daha çox malikdir. də bu daha sürətlə gedir. Qalxanabənzər vəzdə patologiyası olan da qalxanabənzər xəstəliklərində maddələr mübadiləsi pozulması olan xəstələrdə nədir varsa funksional pozğunluğu olan xəstələrdə, böyrək çatışmazlığı olan xəstələrdə. Vertebroloq insanların bel ağlarına qeyri-atlasız yanaşmaması və yaşı əlliyə çatmış insanlara, həmçinin risk qrupuna daxil olanlara, xüsusilə də qadınlara, aktiv şəkildə siqaret çəkənlərə, sümük sındığı təsadüf edən insanlara profilaktik olaraq sümüklərin mineral sıxlığının müayinəsindən keçməyi məsləhət görür. Ayislar Vidi Rafsheynov ATV Xəbər. Ağzınızda suyunuz quruyacaq. Hər ikalda 400 manat cərimə ilə tərbiyələcəyiz.